81 min manata. Maştağada, deməli, notariusa yaxın bir məsafədə. Həyətin gül çiçəyi. Nətər üçün. Həyətinə 2 dənə rahat maşın girir. Yəni bu qiymətə yaxşıdır qiyməti. Evin vidi gözəl, cütdaş, kəməri atılıb. Üstündə bax belə balaca pəncərələr və sair və ilaxır. Yaşıllığı da var. Əsas qiymət sənəd qaydasında çıxarışdır kupça. Evin böyrünü çəksən, çək. Hə, ki kombisi burada dayanacaq. Zirzəmisi evin solunda boşdur. Burada da nə istəsəz sözsüz ağac da gətirib əkə bilərsiniz. Kim alsa Allah xeyir versin. 81 min manata belə ev. Hə, yoxdur, yox. Koridorda güzgüsü, mətbəximiz, hə, mətbəximiz, mətbəximizin işığı, hə, mətbəximiz. Doğru. Sanuzel, ayaq yolu. İstipoldur hamısı. Otaqda radiator yoxdur axı. Hə, otaqlar radiatordur. Hamam tualeti istipoldur. 2 yataq otağımız, bir qonaq otağı, mətbəximiz. 3 otaqlıdır. Qiymət də ki münasibdir də. Münasib qiymət. Bu qiymətə çox adam ev axtarır, tapa bilmirlər. Gəlin 81 minə, təbii ki endirimi də olacaqdır, sənədlər də qaydasındadır. Kupça çıxarışdır.